İlkin tibbi yardım. Fiziki tərbiyə dərslərində, məşq proseslərində qarşılaşdığımız problemlərdən biri də zədələnmələrdir. İdman növlərindən asılı olaraq, orqanizmin müxtəlif yerləri zədələnməyə məruz qala bilər. Travmalar. Zədələnmə və yaralanmanın daha ciddi hala düşməməsi üçün ilk tibbi yardımın tətbiq edilməsi böyük əhəmiyyət kəsb edir. Bu kimi hallarda zədə alan həkim nəzarətinə göndərilməli olsa da ilk yardım çox önəmlidir. Bunu nəinki müəllimin, o cümlədən hər bir şagirdin bilməsi də məsləhətdir. Qaçış zamanı zədələnmələr. Aşağıda bir neçə zədələnmə halları və onlara qarşı ilkin yardım, müalicədən əvvəl və sonra aparılan qoruyucu tədbirlər haqqında məlumatlar verilib. Dərs zamanı verilmiş ilk yardımlarla bağlı sınaq məşqləri həyata keçirilməlidir ki, həqiqi zədələnmələrdə dəqiq ilk yardım müdaxiləsi etmək asanlaşsın. Diz qapağı sümüyünün altındakı qığırdaq qıcıqlanması və ağrı hissinin yaranmasından qaynaqlanır. Bu ağrılara patellofemoral ağrı və ya bəzən patellal kondromalas adı deyilir. Səbəbi, qığırdağın sürüşkən quruluşunun pozulmasından dolayı ortaya çıxır. Qaçma və ya digər fəaliyyətlərdə, ya diz və digər qıs oynaqlarındakı struktur xüsusiyyətlər qığırdaq pozulmasına səbəb olur. Zədənin baş vermə səbəbləri və təsirləri aradan qaldırılaraq, modifikasiya edilərək, əzəllər arasında qüvvə və elastiklik tarazlığını bərpa edərək, həmçinin ağrı artıran fəaliyyətlərdən çəkinərək müalicə edilir. Zədələnmiş bağın qorunması və öncədən zədədən qorunmaq üçün xüsusi vasitələrdən istifadə etmək məsləhətdir. İlliotibial bağ sindromu. Budun xaricində hiss edilən ağrı bu sindromdan qaynaqlanır. Bu bağ, lent, budun xaricindədir və budun bükülməsi və açılması zamanı qığırdaq sürtünməsi səbəbindən narahatçılıq yaradır. Bunun bir çox yaranma səbəbi ola bilər. Zəif və ya elastik olmayan bud əzəlləri, ayaqlarda kənara əyrilik, düz dabanlıq, ayaqlar arasında uzunluq fərqi və s. Qaçış xətti kimi hərəkətli sətirlərdə qaçmaq da problemi artıra bilər. Yuxarıda sadalanan problemlərə uyğun məşq proqramının azaldılması və həmin zamanlarda yüngül qaçış modifikasiyaları aparılmalıdır. Ayaq biləyi zədələnməsi və ağrının əlamətləri. Buna tibial stres sindromu da deyilir. Baldır və ayaq topuğunun ön hissəsində ağrı duyulur. Əsasən qaçmağa yeni başlayanda ya da məşq öncəsi kifayət qədər isinmə hərəkətləri edilmədikdə çox hiss olunur. O zaman məşq intensivliyini azaldıb, isinmə hərəkətləri etmək və axırda buz tətbiq etmək yetərli ola bilər. Axil vətəri, dentonit. Baldır əzəllərini daban sümüyünə bağlayan girişin ağrısıdır. Həddindən artıq yoxuşa doğru yuxarı qaçmaq, məşqlərin artımı, baldır və arxa bud əzəllərin çevik olmaması və uyğun olmayan ayaqqablar buna səbəb ola bilər. Bunun üçün məşqlər azaldılmalı, buz qoyulmalı və isinmə hərəkətləri aparılmalıdır. Müalicə erkən dövrdə edilməzsə, xroniki hal ala bilər. Daban ağrısı. Ayaq dabanından, topuq sümüyündən ayaq barmaqları doğru uzanan, ayağın alt əzələsinin uzanması, dartılması adətən problemlərə səbəb olur. Ayaq əzəllərinin yorulması nəticəsində quruntun çökməsi ağrını artırır. Hamar daban hallarında və ya hündür daban sərt ayaqlarda daha çox hiss olunur. Müalicə məqsədi ilə məşqlərin intensivliyi azaldılmalıdır. Bundan başqa, ayaq tipinə uyğun ayaqqabı seçilməli çox vacibdir. Axil vətəri yaralanmaları. Səbəbi, baldırın büdrəmə nəticəsində ya da damar tutmalarına səbəb ola biləcək dərəcədə həddindən artıq kəskin yıxılması zamanı yaranan ağrılar. Əlamətləri. Dabanın baza hissəsində uzun müddətli ağrılar. İlk yardım. Ağrılı tərəfi müəyyən edilir, binti ilə çox sıxmadan bağlanmalı və təcili həkimə müraciət edilməlidir. Əlavə tədbirlər. Baldır əzəllərinin masajı. Ayaqqabının daban hissəsinə bir parça qoyaraq yüksəldilməsi. Bu, axil vətəri orqanizmin üzərinə düşən ağırlıq yükünü azaldıb, sağalmağı tezləşdirəcəkdir. Bir neçə gün əlamətlər yaxşılaşana qədər müalicəyə davam edilməlidir. Müalicədən sonra baldır əzəlləri üçün dartılma məşqləri. Məşqlərdən sonra vətər və ətrafına soyuq buzun qoyulması vacibdir. Axil vətəri qopması. Səbəbi, koordinasiya olmayan əzələ dartılmasından və ya dərhal fiziki, ani və hədsiz məcburiyyətdir. Əlavə tədbirlər. Mütləq cərrahi bərpa lazımdır. Qısa müddət ərzində əməliyyata qədər gipsə qoymaq olar. İlk yardım. Oynaq funksiyasını qorumaq üçün erkən dövrdə məşqi dayandırmalıdır. Axil vətəri dartılması. Səbəbi,
ani, güclü dartınma və ya birbaşa fiziki travma. Xüsusi əlamətləri, məşq zamanı daban və vətər hissəsində hərəkətə mani olan sancı hissi verən ağrı. İlk yardım, bintlə bağlanmalı və mütəmadi olaraq buz qoyulmalıdır. Müalicə sonrası baldır əzəlləri üçün dartınma hərəkətləri aparılmamalıdır. Bağ zədələnmələri, səbəbi, oynağı, təbii sərhədləri xaricində hərəkətə məcbur edən hər hansı bir qüvvə bağ zədələnməsinə yol aça bilər. Xüsusi əlamətləri, zədələnən oynaqda ağrı, funksiya pozğunluğu və oynaq içi qan sızması və maye yığılması nəticəsində şişmə. İlk yardım, sarmaqla yanaşı buz qoyulmalıdır. Oynağın sallanmağa məruz qalmaması üçün sarmaq lazımdır. Ciddi hallarda həkimə müraciət edilməlidir. Müalicədən sonra ikinci bir zədələnməyə qarşı tədbir olaraq oynaq funksiyasını təmin etmək məqsədi ilə məşqlər mümkün olduğu qədər tez başlanmalıdır. Su yığılması. Səbəbi, ayaqqabı və ya digər idman ləvazimatlarının bədən üzvləri dəri üzərində apardığı təzyiq, sürtünmə və ya dağıtma nəticəsində yaranır. Əlamətləri. Dərinin xarici təbəqəsinin altına maye yığılması ilə birlikdə üst təbəqənin ayrılması. İlk yardım. Su yığılan nahiyədə maye boşaldılmalı, həmin yer dezinfeksiya edilməli və zədələnən sahəyə hava keçidini təmin edəcək şəkildə tibbi yardım göstərilməlidir. Tədbir. Ayaqqabların içini və geyilən corabların kənarını xəfifcə sabunlamaq və ya ayaqqabların dəri hissələrinin daxil hissəsinə yumşaldıcı yağ sürtmək faydalı nəticələr verər. Bu prosedur uyğun əlcə geyinilərək edilməlidir. Diz ağrıları, qığırdaq zədələnməsi. Səbəbi, yerdə sabit və dizin bükülü vəziyyətdə daxili ya da xarici qüvvələrin təsiri ilə diz oynağının zədələnməsi. Əlamətləri, dizdə bükülmə və qayıtma hərəkətlərində oynaq bölgəsində ağrı hiss olunur. Ağrı səbəbindən dizin tam bükülməsi demək olar ki, mümkünsüzdür. İlk yardım. Diz ətrafına masajla yanaşı buz ilə sarğı tətbiq edilir. Vaxt itirmədən həkimə müraciət edilməlidir. Bu tip zədələr adətən çox diqqət tələb edən hallardandır. Müalicədən sonra, əməliyyat sonrası uyğun bir şəkildə planlaşdırılmış xüsusi məşq proqramı təyin olunmalıdır. 34-cü dərsin sonu. Yeni dərslərimizdən anında xəbərdar olmaq üçün YouTube kanalımıza abunə olun.